Dövlət sərhədi və onun toxunulmazlığı hər bir ölkənin ərazi bütövlüyünün əsas meyarlarından biridir. Ölkəmizdə sərhədlərin mühafizəsi sərhədçilərimiz tərəfindən ən yüksək və peşəkar səviyyədə təmin edilir. Sərhədlərimizin etibarlı şəkildə qorunması ölkəmizin yüksəlişinin mühüm göstəricilərindən biri kimi qeyd edilir. Ən müasir silah-sursat və texniki avadanlıqlarla təchiz olunmuş sərhədçilərimiz Azərbaycan sərhədlərinin 24 saat ərzində fasiləsiz mühafizə və müdafiəsini həyata keçirir. Sərhədlərimizin keşiyində dayanan əskərlərimiz xidmət zamanı müxtəlif vasitələrdən, o cümlədən, atlardan və itlərdən aktiv şəkildə istifadə edir. Sərhədlərin mühafizəsində xidməti heyvanlardan istifadə olunur. Bunun önəmi nədən ibarətdir? Dövlət sərhədinin mühafizəsində sayğın yüksək səviyyədə təşkili məqsədi ilə sərhəd nəqliyyatlarının xidməti fəaliyyəti ilə yanaşı xidməti itlərdən də istifadə edilir. Xidməti İtlərdən əsasən sərhəd pozulsa, sərhəd pozusunun isti izlərlə təqib olunmasında və aşkar olunmasında geniş sürətdə istifadə olunur. Bu günlərdə döyüşçünün yaradıcı heyəti Dövlət Sərhəd Xidmətinin Xidməti Heyvanlar Təlimatçılarının hazırlığı mərkəzində oldu. Çəkilişlər zamanı xidməti it təlimçiləri tərəfindən xüsusi təlim görmüş heyvanların nümunəvi çıxışlarını izləmə imkanımız oldu. Bir neçə dəfə xidməti heyvanların çəkmişik, itləri, atları çəkmişik, amma təlim mərkəzində ilk dəfədir. Ümumiyyətlə, bu hərbi hissənin önəmi nədir? Burada təlim mərkəzində hansı təlimlər həyata keçirilir? Dövlət Sərhəd Xidmətinin xidməti heyvanlar təlimatçılarının hazırlıq mərkəzində 5 istiqamət üzrə iz axtarışı, mina axtarışı, narkotik vasitələrin axtarışı, partlayıcı maddələrin axtarışı və qaravul və mühafizə itlərinin hazırlığı həyata keçirilir. Bu hazırlıq prosesi həyata keçirildikdən sonra dövlət sərhədlərinin mühafizəsi üçün dövlət sərhədlərinə göndərilir. Thank you.
təlim keçmiş itlər hazır olduqdan sonra digər hərbi hissələrə göndərilirdi, vurğuladınız. Ümumiyyətlə bir hazırlıq prosesi nə qədər çəkir, bir təlim üçün yəni itin cinsindən asıldı, növündən asıldı təbii ki. Hal-hazırda dövlət sərhədlərinin mühafizəsində bizim mərkəzdə Belçika malinası və Alman aksakası cinslərindən istifadə olunur. 3 aylıq kurslara onlar cəlb olunur. 3 aylıq kurs başa çatdıqdan sonra dövlət sərhədinin mühafizəsi üçün yerlərə göndərilir. Kinoloq mütəxəssislərinin yetişdirilməsi üçün təlim-tədris bazamızda bütün şərait yaradılmışdır. İstər izah darışının təşkilində, istər narkotik maddələrin, istər partlayıcı vasitələrin, istər mina axtarışının hazırlıq prosesində xidməti itlərin təlim prosesi 3 ay müddətində başa çatdırılır. Hükməti it təlimatçıları və bələdçilərinin peşəkar hazırlığını inkişaf etdirmək məqsədi ilə onlarla müxtəlif mövzularda praktik məşğələlər həyata keçirilir. Praktik məşğələlərdə xüsusi təlim keçmiş xidməti itlərlə nəqliyyat vasitələrində narkotik vasitələrin axtarışı, sərhəd pozucunun izlərlə təqib olunaraq yaxalanması, həmçinin ərazidə bastırılmış mina və digər partlayıcı maddələrin axtarışı və tapılması üzrə tapşırıqlar uğurla yerinə yetirilir. Bir neçə təlim nöqtəsində məşğələlər ardıcıl şəkildə aparılır. Bu təlim nöqtəsində xidməti itlərlə sərhəd pozucularının axtarışı və yaxalanması prosesi heyətə məşq etdirilir. Digər təlim nöqtəsində isə narkotik vasitələrin axtarışı mövzusunda məşğələ keçirilir.
Biz burada müxtəlif təlim nöqtələrini gördük. Bu nə üçündür, necə istifadə olunur? Dövlət sərhədinin mühafizəsində xidməti itlərdən düzgün və səmərəli istifadə edilməsi üçün təlimlər həyata keçirilir. Gördüyünüz bu təlim sahəsində deməli bokslardır. Bu bokslar nədən ibarətdir? Burada təhlükəsizlik xəttləri açılır və təlimatçı xidməti itlə mina axtarışını həyata keçirilir. İndi gördüyünüz bu minalı sahədə axtarış həyata keçirəcək və burada TEM-62 minası var. Bir də OZM-72 piyada əleyhinə və tank əleyhinə minalar var ki, hansı ki onlar təlim üçün nümayiş etdirəcək. Minaların və partlayıcı maddələrin axtarışı mövzusu isə bu təlim nöqtəsində nümayiş olunur. Məşğələ zamanı xidməti itlər təlimçilərin onlara verdiyi komandalar əsasında hərəkət edərək, əvvəlcədən yerləşdirilmiş minaların yerini müəyyən edir. Praktik məşğələlər zamanı zərhədçi kinoloq mütəxəssislərimizin yüksək praktik vərdişlərə malik olduqlarını aydın müşahidə etmək mümkündür.
Azərbaycan müzəffər ordusu öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.